Ermenistanda həmen o hakimət dəyişikliyi olacaqsa, istədik, istəmədik, oyun də Ermenistanda siyasi lider də Paşinyan. Və bu gündə məhz Paşinyanın orada dövlət başında olması nəticəsində Azərbaycanın Ermenistanla hansısa münasibətləri mümkündür. Biz sülh müqaviləsinin qol çəkməyini istəyirik, imzalamaq istəyirik və o Ermenistanda Paşinyan tribundan çıxış edib deyir ki, bizim Azərbaycanla Türkiyə ilə münasibətlərimiz yaxşılaşmalıdır, normallaşmalıdır ki, biz burada Ermənistan kimi mövcud ola bilək. Gələcəkdə burada mövcud olmamızın şansı ondadır. Amma siz bir nəzərə alın ki, əgər doğrudan da indi bilirsiniz də Amerika və hansısa münasibətlər var. Həmin o şəxsin Amerikada olmaması nəticəsində, ortalığa çıxmaması nəticəsə Trump seçildi. Vizelesiz mi dillərdi ona vizelesiz. Yəni izal eee izal edəcək Amerika. Yani böyle hiç terminleri bir şey hemen istifade etmeyeyim. i̇zale ıı, sonra ıı, Amerika'nın bütün siyasilerinin bütün düşüncesi ancak Amerika ait olacak. Ve bütün dünyadan izale olunandan sonra Amerika tabi ki Ermenistan'da bu hakimiyet değişikliği de baş vererse bakın dediğimiz kimi Rusya'nın istediği nümayende oraya gelecek. Onu istiyor Rusya. Gece ve gündüz onun üzerinde çalışır. Ve Bunun nəticəsində ora gələn Rusiyanın əli ilə hakimiyyətə gələn adam revanş istəyəc. Bu 100%-dir. Yəni Azərbaycanla yenidən savaş istəyəc. Və onun üçün silah istəyəc. Heç bir sübqlavisin qabiliyyətcə deyəcək ki, onun üstünə Elya Paşanyandır. Yoxacaq hamsının Paşanyanın üstünə deyəcək o bizi məğlub elədi, o burada Amerikan adamıdır, o belə bir şeydir, masondu filan 50-dən söz danışacaq. Vüzcə yeni idan ermənlər ayağa qalmalıyıq. Beyəndə milli dirçəliş olmalıdır. Azərbaycandan Qara Qaba almalıyıq. Ümumiyyətlə bizim qaçqınlarımızı qaytarmalıyıq ora və torpaqlarımızı bu bu, bu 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 çox real bir mən ssenaridir. Və bunu Rusiyada hazırlayırlar və ə, İranda hazırlayırlar. Bu təbii ki, istəmirlər ki, burada bizlə Ermənistan arasında sürxs olsun. Bunun da olmaması üçün Amerikada şəxsiyyətin olması çox görünür bir-birinə necə bağlıdır. Dünya bütün balacalaşır. Dünya bütün kiçikdir artıq. internet neticesinde ve diğer teknoloji icadları neticesinde dünya çok hırdalanır ve balacalaşır. İzolüasyalizm ne demeydi? O demeydi ki her ülke izale olunur, öz hakkında düşünür. Ama bu Amerika'ya ait değil. Çünkü Amerika'nın temelden tarihi, temelden siyasi e, kuruluşu ondan ibaretti ki kosmopolitizm. Orada bir millet, konkret bir millet yoktu. Vətən ancaq Amerika deyil, bütün yer küresidir bizim vətənimiz və bütün yer küresində baş verənlərə biz nəzarət etməliyik və təsir etməliyik. Əgər bu xəttdən Amerika dönürsə və bu xətti aparacaq bir şəxsiyyət tapılmayacaqsa Amerikada böyük fəvacilər baş verə bilər. Hə onun nəticəsində əgər ler paşınyan gedərsə, yerinə Rusiyanın istədiyi, bilmirəm də orada kimlər var da, Koçariy məsəl üçün, Sarkisamsur Rusiyan adamları da, indi başqaları da var da, bu təbii ki, yeni fiqurlar ortalığa çıxa bilərlər ilin axırına kimi yenidən riyom biz yenidən müharibə bəli Rusiyaya bu müharibə lazımdır. Davas hükümi lazımdır. Yenidən ortalığı da diyansın və moderatorluq eləsən. Çünki Paşinyan onların bir masaya oturmayacaq. Biz də de deyirik ki, bizim üçün heç biz də de deyirik bizə üçüncü qüvvə lazım deyil. Biz Ermənistan özümüzə oturub da danışmaq istəyirik. Və bizim bu bəyanatımız Paşinyanın da bu gün o hakimiyyətdəki yeritisi yazır. Həmin məndə dediyim imperiyalar, yanımızda olan imperiya İranı da Rusiyanı da çox narahat eləyir. Əgər biz özümüz danışacağıq, onda onlara kimə lazımdılar ki? Onlar lazımсыз olurlar, başa düşürsüz? Deməli onlar Qafqazda Yarad Anosov Qafqaza deyil, amma nüfuzunu çəkməlidir. Ümumiyyətlə burdan düşüncəsini və tərkisinə burda olan agenturasını çəkməlidir. Çəkəcəydi. Hələ baş, hələ, biz Ermənistan sür müqaviləsini göt çəkəyiksə. Rusiyə ümumiyyətlə Qafqazdan çıxmalı idi. Amma o Rusiyanın orada da taxtabaşı ordusu var, burada da taxtabaşı dəstəsi var, burada ordusu yox, dəstəsi var. Amma orada ordusu var. Həqiqi mənada ordusu var. Yəni ordunun içində əli silahlı Həm də öz Rusiyanın ordusu ordadır, səratlər də əlindədir, ordakı hərbi hissələr də əlindədir. Başa düşürsüz? Dünyada nə təhlükələr var və biz hansı təhlükələrin tam mərkəzindəyik. Biz bunları mütləq danışıb ə, özümüzü tərifi qırağa qoyub bütün günü özümüzü öyməyə, ay, bəs salam, bizdən bir şey, şey Amerika da getsin, olar getsin, bu bizə getsin. Qərbdə bizə lazım deyil. Biz biz başa düşürsüz bu hara aparıb çıxarda bilərcəz qərb bizə lazım deyil. Ona görə mən mübarizə və ona görə öz ələcəbəyləndən başladım. Ona görə qərb mədəniyyətinin qərb e, siyasi modelinin milli ruhumuzla, milli tariximizlə və milli mədəniyyətimizlə sintezindən danışdım. Biz əgər həmin o xətti davam etdirməyə özümüzü tərifləyib boş yerdən, bəzən boş yerdən özümüzə müştəbəh olub qığılışqırıqla və bütün günüm indi başlasaqsa hökumət kimi Amerikanın qərbinin əleyhinə burada bilmirəm ə, təbliğatımızı, təpkimizi artırmağa sonu çoxalacaq olacaq. Çünki həmən o qüvvələr də onu istəyirlər. Aranı qatmaq istəyən qüvvələr məhz onu istəyirlər. Ona görə də Ermənistanda Paşinyanın devrilməyini istəyirlər. Paşinyan təbii ki bizlə nə dost deyil, nə də müttəfiq deyil də bizim düşmənimizin başında, amma şahsiyyətin tarixdə rolu var. O adam Ermənistanı düşdüyü batalıqdan çıxartmağa çalışır. Və hələ ki də o böyük imperiyanın önündə sınağərlik dayanabilib. Və bizim üçün də bu gün Paşinyan ə, belə düşüncəsində olan insanların Ermənistanda hakimiyyətdə olması çox önəmlidir. Amma onun orada hakimiyyətdə qalmağı üçün Seçicilər də Bağlantı Amerikada bir şəxsiyyətin müəyyən bir siyasi xəttə davam etdirməsi lazımdır. Heç inanmayın mənə ki, biz biz onu Baydanla gözləmirik. Yəni seçicilər bu yaxınlarda Amerikada seçkilər yaxınlaşır və bu seçkilərdə iki yaşlı adamın yəni mən inanmıram heç bilirsiz dünyada hansı ölkənin vətəndaşları e, Amerika boylu dövlətin başına Trampun gəlməsinə normal baxsınlar. Biz çox da onun çıxışlarına eşidmirik. Amma kənardan biz görürük ki, bu adam axı necə lider ola bilər? Belə suallarca yağın siz də verirsiniz, mən də verirəm. Özümə, "Ağ, bu adam" deyicəm. Bu kürdən baxanda bilməmi, indi hər halda bu Amerikanın önəmli bir siyasi xadimid bu gündə o adam. Trump. Onun üstündə bəzi epitetləri istifadə etmək istəmirəm. Amma hər halda çox heyrätamiz belə ə, mimikası, olduqca belə qeyri-normal görünən belə e, ritorikası, hətta əl hərəkətləri filanları var. E, Amma faktundan ibarət idi ki, adam Amerikada çox böyünü hüza mali idi və o tərəfdən də bir 50% Biden böyünü hüza mali idi. Bu 340 milyonluq Amerika toplumunun deməli ki, şəxsi bir krizisi var.